Əməkdaşların hərarətinin yoxlanılmaması. Qoruyucu vasitələrdən istifadə olunmaması. Mütəmadi dezinfeksiyanın aparılmaması, səthlərin təmizlənməməsi. Növbəli iş rejiminin tətbiq edilməməsi, sosial məsafənin qorunmaması, tövsiyələrə əməl etməyib, özünüzü və biznesinizi riskə atmayın. Hərarəti yoxlayın, qoruyucu vasitələrdən istifadə və sosial məsafənin qorunmasına nəzarət edin. Obyekt və ofislərdə mütəmadi dezinfeksiya işləri aparın. Yeni həyat tərzinə uyğunlaşın.